Milan Hospital'ın değerli mütəxəssisləri bir sıra problemlərə aydınlıq gətirəcəklər. Burada ölkənin yüksək ixtisaslı həkimləri qonaq olur. Daimi narahatlıq verən baş ağrıları. Bu, ciddi bir xəstəliyin əlaməti ola bilər. Baş ağrılarının yaranma şəraiti, əlamətləri, diferensial diagnostikası, müayinə və müalicəsi haqqında söhbət atacaq. Damarlarda xolesterinin yığılması, ürək-damar sistemi xəstəliklərinin, infarkt və insultun əsas səbəbidirmi? Bu dəfə biz sizə ürək damarlarının, beyin damarlarının və eyni zamanda böyrək damarlarının tutulmasından və onların bədəndə yarada biləcəkləri fəsadlar haqqında geniş məlumat verəcəyik. Diqqətiniz bizdə olsun.